Qufoy Gəncinskinin dediyin qətli ilə bağlı dedikləri blef imiş. Azərbaycanlı qanunu oğru sotkadan çıxa biləcəkmi? Ötən həftə Rusiya hüquq mühafizə orqanları kiblərə məşhur Azərbaycanlı kriminal avtoriti Rövşən Lənkəranski ləqəbi ilə tanınan Rövşən Caniyevin sağ əli kimi təqdim olunan Qufoy Gəncinski ləqəbli qanunu oğru Ulfət Tağıyevin Ded Xasanın öldürülməsi ilə bağlı istintaqa sensasiyon ifadə verdiyi barədə məlumat aranı qatıb. Həmin xəbərdə deyilirdi ki, ötən ilin sentyabrında Moskvada həbs olunan Rufonun Ded Xasanın qətlində əlinin olduğunu etiraf edib və istintaq da dərhal Ded Xasanın qətlinin Rövşən Lənkəranski tərəfindən sifariş verildiyi versiyasını yenidən gündəmə gətirmişdi. Hələ o zaman da vurgulamışdıq ki, Rufonun həbsi Lənkəranskini yenidən hədəfə gətirmək məqsədi güdə bilər və bunda Rusiyanın hüquq mühafizə orqanlarının da marağının olması mümkündür. Bu xəbərlərdən sonra İspaniya həbsxanasından buraxıldıqdan sonra oktyabrın 29-unda Rusiyaya qayıdan Şakromalov ləqəbli məşhur Borzakon Zaxari Kalaşovun yaxın vaxtlarda bütün keçmiş Sovet respublikalarından olan kriminal avtoritetlərin iştirakı ilə sputka keçirməyə hazırlaşdığı barədə məlumə yayılması da diqqət çəkdi. Qeyd edək ki, Rusiya və keçmiş post-sovet məkanında kriminal imperiyasının lideri olmağa əsas namizəd hesab edilən Şakromalov Ded Xasanın qətlini araşdırır. O hətta dedin məzarı üstə anda içib. Rusiyaya qayıtdıqdan sonra vaxtının çox hissəsini Moskva ətrafındakı Odinsova rayonundakı Razdori qəsəbəsindəki kotejdə keçirən Borzakonla görüşmək istəyənlər çoxdur. Lakin Şakı onların demək olar ki, hamısına rədd cavabı verir. Bildirir ki, hələ işlərlə bağlı kursda deyil və vəziyyəti öyrənir. Görüşü üçün müraciət edənlərin sayının çoxluğunu nəzərə alan Şakı mesaj göndərib ki, tezliklə geniş miqyaslı sputka keçirəcək və kriminal aləmdə cərəyan edən proseslərlə bağlı bütün məsələləri orada aydınlıq gətirilməsinə çalışacaq. Gözlənilir ki, bu toplantıda yüzlərlə Borzakon iştirak edəcək. Sputkanın dəqiq vaxtı və yeri isə hələlik məlum deyil. Kriminallar arasında əsl savaş gözlənildiyi, bir vaxtı Lənkəranskinin Ded Xasanın qətli ilə bağlı məsələdə hədəfə çıxarılması təsadüfi deyildi. Bu məsələyə diqqət çəkən Moskovski Komsomolets yazır ki, Rufonun Ded Xasanın öldürülməsi ilə bağlı ifadəsi şübhəlidir. Kriminal aləmin nümayəndələrinin qəzetə bildirdiyinə görə, Rufo doğrudan da Rövşən Lənkəranskiyə borcludur. Çünki Rufonun başına bortacını 2012-ci ildə Dubayda şəxsən Rövşən Lənkəranski qoyub, özü də Dedin öldürülməsindən 2 həftə əvvəl. Amma kriminal aləmin nümayəndələri deyirlər ki, Dedin qətlinin Lənkəranski tərəfindən sifariş verilməsi daha çox polisin uydurmasıdır. Doğrudur, istintaqda Lənkəranskinin Deddən yaxa qurtarmağın işin xeyrini olacağı barədə telefon danışığı var. Ancaq Rufonun istintaqda dediyi kimi, Deddi vuran killerin hadisə yerindən uzaqlaşması üçün marşrut işləyib hazırlaması versiyası tutarlı hesab olunmur. Çünki Deddi peşəkar killer snayper vurub və bu cür peşəkarlar aradan çıxmaq üçün hansısa marşruta ehtiyac duymurlar. Xüsusən də Rufo kimi orta səviyyəli vor tərəfindən hazırlanmış marşruta bildirilir ki, Rufo həbs olunandan sonra Matroskaya Tişina həbsxanasının xüsusi blokunda saxlanılır. O həbs olunandan sonra istintaqa ifadə verməyib və məlumata görə özünü dəliliyə vurub. Rufonu hətta müalicə üçün psixiatrik xəstəxanaya da aparıblar. Ehtimal olunur ki, Rufo özünü Ded Xasanın qətlinin təşkilatçısı kimi qələmə verməklə təcridxanada saxlanılma şəraitini yaxşılaşdırmağa çalışır. Yaxud onun məqsədi istintaqı çaşdırmaqdır. Rusiya kriminalının xaç atası sayılan Aslan Usoyanın qətlindən keçən 23 ayda bu işin məhz Rövşən Lənkəranski yüklənməsində maraqlı olan qüvvələrin ilk həmləsi deyil. Bundan əvvəl də Lənkəranski ilə yaxın münasibətləri olan Cemal Mikeladzenin də həbsxanadan etiraf məktubu yayılmışdı. Kriminal aləmdə Cemal ləqəbi ilə tanın Cemal Mikeladze güya hüquq mühafizə orqanlarına yazdığı iddia edilən məktubunda Ded Xasanın qətli ilə bağlı sirləri açırdı. Məktubda iddia edilirdi ki, devlə bağlı qətil planını müzakirə etmək üçün Rövşən Lənkəranski, Merab və Levan Canqılazi qardaşları Romada görüşüblər. Sonraki görüşdə isə Levan Canqılaziyə bal tüfəngi verilib. Mikeladzenin məktubunda qətil planının maliyyəsinin və həyata keçirilməsinin əsas figurantı kimi Rövşən Lənkəranskinin adı keçirdi. Bu məktubun məhz əsas cinayəti Lənkəranskiyə yükləmək məqsədi ilə yayıldığı açıq hiss olunurdu. Sonra da məktubu Ded klanın ortaya atdığı barədə ciddi şübhələr vardı. Kanalımıza abunə olmağı və videoları bəyənməyi unutmayın.